Atatın baş katibi prezident seçkilərində qələbəsi və COP29-un Azərbaycan da keçirilməsi münasibəti ilə dövlətimizin başçısına təbriklərini çatdırdı. Prezident İlham Əliyev təbrikələrə görə təşəkkürünü bildirdi. Söhbət zamanı Azərbaycanla Atat arasında iqlim dəyişikliyi mövzusunda əməkdaşlıq, bu xüsusda bilkgə tədbirlərin keçirilməsi məsələlərinə toxunuldu. Həmçinin regional məsələlər barədə fikir mübadiləsi aparıldı. Prezident İlham Əliyev Almaniya kansterinin təşəbbüsü ilə təşkil olunan görüşün konstruktiv və faydalı mühitdə keçdiyini qeyd etdi. Artıq Ermənistan-Azərbaycan münasibətlərinin normallaşdırılması, sərhədlərin delimitasiyası və sülh müqaviləsi üzrə danışıqların aparılması istiqamətində razılıqların əldə olunduğunu, bü xüsusiyyətə xarici işlər nazirləri səviyyəsində tezliklə görüşün keçiriləcəyinin razılaşdırıldığını diqqətə çatdırdı. Sülhün əldə edilməsinin və sülh müqaviləsinin imzalanmasının çox real olduğunu vurğulayan dövlətimizin başçısı regionda de facto sülhün mövcud olduğunu bildirdi. COP29-a sədrliyin Azərbaycana verilməsi prosesinin Ermənistanla Azərbaycan arasında qarşılıqlı anlaşma və kompromis şəraitində reallaşmasının özünün bütövlükdə müsbət bir addım olduğu, bu dinamikanın davam etdirilməsinin vacibliyi diqqətə çatdırıldı. Azərbaycan prezidenti ATƏT çərçivəsində keçmişin qalıqları olan bir sıra mexanizmlərin, bixüsusda Minsk qrupu, yüksək səviyyəli planlaşdırma komitəsi və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi kimi tamamilə fəaliyyətsiz strukturların artıq ləğv edilməsinin vaxtının çoxdan yetişdiyini vurğuladı. Dövlətimizin başçısı hazırda ATƏT çərçivəsində büdcə problemlərinin olduğunu nəzərə alaraq, mövcud məhdud maliyyə resurslarını daha məqsəd yönlü hədəflərə doğru yönəltməyin önəmini diqqətə çatdırdı.